Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İyulun 30-undan 31-nə keçən gecə Misir hökuməti qüvvələrinin Şimali Sinayın Əl-Ariş sərhədindəki bazasına hücum nəticəsində 8 sərhədçi və hərbiçi həlak olub, 22 nəfər yaralanıb. Oxu24.com xəbər verir ki, bu barədə İsrailin 9-cu kanalı yazır. Ölənlər arasında ordunun Sinay bölgəsindəki xüsusi əməliyyatlar idarəsinin polkovnik rütbəli komandiri və daha 4 yüksək rütbəli zabiti də var. Bildirilir ki, hücum edənlər bazanı fırtına ilə ələ keçirilə biliblər. Kimsə hücuma məruz qalan binanın içərisində çoxlu miqdarda göz yaşardıcı qaz səpib.